Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri, Köhnə Bazarın qarşısı, Kristal Abşeron 1-də. 12 mərtəbəli binanın 10-cu mərtəbəsində ümumi sahəsi 45 kvadratdan ibarət bir otağın iki otağa düzəlmə, kupçalı, əşyalı bir mənzil çəkib sizə təqdim edirik. Mətbəxdir. Mətbəx zalın baş tərəfində studiya tipli istifadə olunur. Satış qiyməti 87 min manat. Real alıcı olduqda evə baxandan sonra qiymətində razılaşma olunacaq. Sanitar qovşağımız təmirlidir. Və burada bizim yataq otağımız. Yataq otağından eyvana çıxış var. 45 kvadratdır bizim eyvanımızdır. Kombi sistemi. Köhnə Bazarın qarşısı, Kristal Abşeron 1. 45 kvadrat 87 min manat əşyalı 12 mərtəbəli binanın 10-cu mərtəbəsidir. Orta mərtəbə, orta blokdur. Mənzilə günün istənilən saatda gəlib baxa bilərsiniz. Əlavə sual olursa aşağıda sağ tərəfdə bizim əlavə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.